Xankəndində və Yerevanda silsilə mitinglərdən sonra separatçı qurumun rəhbəri Arayik Arutyunyan istefa məktubunu yazdı. Sizin gözləntiniz Bakı-Xankəndi inteqrasiya danışıqlarını nə gözləyir? Ümumiyyətlə hesab etmək olarmı ki, son günlər, son hadisələrlə Rusiyanın Qarabağda əli daha da güclənib? Biz indi Charles Michel də daxil olmaqla qərbdən də Ağdam yolunun dilə gətirildiyini görürük. Sizcə Ağdam yolunun açılması Laçın dəhlizini əvəzləyə bilərmi? Bu realdımı? Və sualın ikinci hissəsi son vaxtlar Ermənistan-Azərbaycan ərazisində atəşkəsin dəfələrlə pozulması və tərəflər arasında itkilər daha böyük qarşı durmaya böyüyə bilərmi? Sevinç xanım, elə mən də demək olar ki, bundan əvvəlki suala cavab verən zaman başlamışdım bu barədə danışmağa ki, Arayik Arutyunyanı istefaya göndərdilər Qarabağdan və məsələnin mahiyyətini bilməyən bizim bir çox soydaşlarımız bunu bizim Azərbaycan tərəfinin uğuru kimi qiymətləndirdilər. Amma əslində bu Rusiyanın uğuru idi. Çünki Arayik Arutyunyan prinsipcə Paşinyanın köməyi ilə iqtidar olmuş bir şəxs idi. Pragmatik adam idi, daha çox Paşinyanla yaxın idi. Əlbəttə ki, 2-ci Qarabağ savaşında o Xankəndi boş qalanda artıq onlar uduzmuşdular real olaraq hərbi baxımdan. Ondan sonra Arayik Arutyunyan Moskva ilə, Rusiya ilə çox münasibətləri sıxlaşdırmalı oldu. Amma yenə də onun nəzarət paketi Paşinyanda idi. Amma indi Rusiya və Köçəryanın Qarabağ klanı Xankəndində hakimiyyətə ələ keçirir. Bu günləri orada de facto hakimiyyəti əlində toplamış, onların o dırnaqarası dövlət nazirləri Şahramanyan, Bako Sakyanın sağ əli idi. Bako Sakyan vaxtı ilə Qarabağdakı separatçıların lideri idi. O özü kim idi? Köçəryanın sağ əli idi. Yəni, Köçəryanın adamıdır dolayısıyla hal-hazırda Arayik Arutyunyanı müvəqqəti əvəz edən şəxs. Ola bilsin ki, o, ümumiyyətlə onu qondarma qurumun, qondarma parlamenti, ümumiyyətlə hətta onu dövlət başçısı, onların o qondarma dövlətlərinin başçısı kimi elan edəsinlər. Yəni, separatçıların içində bütün vaxt bu son zamanlarda baş verənlər, Azərbaycanın həmlələri, mənim hesabımda yanlış həmlələri ona gətirib çıxardı ki, həm Ermənistanın özündə, həm də Qarabağda qərbə inteqrasiya tərəfdarları və o cümlədən bizimlə danışmaq, razılığa gəlmək tərəfdarları zəiflədi, birbaşa Rusiyanın qırğıları hakimiyyətə gəldilər. Artıq Qarabağda dediyim kimi, həmin bu Şahramanyan artıq gəlib iqtidara. Kimdir bu? Vaxtı ilə Qarabağda o qondarma qurumun MTN-nin rəhbəri olmuş adamdır. Ondan başqa da çox sayda güc qurumlarında işləyib, separatçıların əsas adamlarından biri olub. Ən vacibi də Köçəryan klanının nümayəndəsidir və Köçəryan çox məmnundur bu vəziyyətdən. Və deyir ki, Azərbaycanın bu sərt siyasəti bir az da davam eləsə, Rusiyanın köməyi ilə mən də gələrəm Ermənistanda hakimiyyətə, onda bu iş tamam olar. Baxın, sərt siyasət, diplomatiya biraz daha geniş dünya görüşü tələb edir. Sən burada öz aləmində güya Qarabağdakı separatçıları sıxışdırırsan, amma orada Rusiyanın mövqeləri güclənir. Bilmirəm, bəlkə bilə-bilə eləyirlər bunu. Rusiyanın mövqeləri Qarabağda gücləndi. Bir mənalıdır bu. O başqa məsələ ki, indi Rusiya bundan necə istifadə edir? Rusiyanın hər iki baxımdan istifadə imkanı var. Rusiya əlbəttə ilkin mərhələdə çalışacaq ki, daha maksimalist məqsədlərlə aid olsun. Nəyi nəzərdə tuturam mən? Bilirsiniz ki, bu günlərdə artıq İrəvanda da Köçəryan gil Paşinyana qarşı böyük bir miting elədilər. Bu yayın istisinə baxmayaraq 7-8 min nəfər adam toplamışlar. Biz indi onların planlaşdırdığı qədər böyük olmadı kütlə, amma balaca da olmadı. Deməli, oradakı həmin o Rusiya pərəstlər gücünü artırırlar. Yəni, Azərbaycanın bu nizama salmaq prosesinin əvvəlinə Laçın yolu ilə bağlı məsələni çıxarmağı onların mövqeyini gücləndirib. Və onlar Paşinyanın siyasətini səhv hesab edirlər və deyirlər ki, Ermənistan qayıtmalıdır Rusiya yoluna, Rusiya bizi silahlandırmalıdır, biz əvəzin çıxmalıyıq 2-ci Qarabağ savaşının. Onlar açıq deyirlər ki, 2-ci Qarabağ savaşında da ona görə biz uduzmuşuq ki,
Paşinyan Rusiyadan məsafə saxlayırdı. Rusiya bizə kömək eləmədi, ona görə uduzmuşuq. Təzədən qayıdırıq Rusiya yoluna. Rusiya oradan kömək eləyəcək. İran buradan kömək eləyəcək və biz revanş götürəcəyik. Bunlar indi mən də onu real saymıram. Amma bunlar belə iddia edirlər və Paşinyanı orada devirmək istəyirlər. Kim bunu istəyir? İlk növbədə bunu Rusiya istəyir. Və təsadüfü deyil ki, baxın, Qarabağdakı bu dəyişikliklərdən Köçəryangil sevinclə bunu qiymətləndirdilər. Yəni Artunyanın gedib onun yerinə Şahmaryanın gəlməsini Köçəryangil sevinclə qiymətləndirdilər. Amma Ermənistan mətbuatına baxsanız, indi mən baxıram, sizə də deyirəm bunu. Deməli, orada görünür ki, Paşinyanın tərəfdarları çox böyük bir pərtçilik içindədirlər. Və onlar qorxurlar ki, bütövrüşdə Ermənistanda hakimiyyət dəyişikliyi baş verə bilər. Xüsusilə də siz fikir verin, bu axır günlərdə Mariya Zaxarova, bu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü, demək olar ki, Paşinyanla bir dövlət başçısı kimi danışmır, onu hədələyir. Onunla elə danışır ki, sanki bir belə təsadüfi bir adam haqqında, hansısa bir, deməli, sıradan bir adam haqqında danışır. Onu hədələyir açıq-aşkar. Çox açıq-aşkar deyir ki, bütün bu baş verənlər Qarabağda ona görə baş verir ki, Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. İndi bizdə nə şikayət edirsiniz, deyir. Bütün ermənilərə mesaj verir ki, Paşinyanın Qarabağı Azərbaycan torpaqları kimi tanımasına görə bugün sizin indi müəyyən çətinlikləriniz yaranıb. Yəni ona görə də biz burada qiymətləndirməliyik ki, Qarabağdakı bu hakimiyyət dəyişikliyi, o separatçıların, indi biz o qurumu əlbəttə ki, haqlı olaraq tanımır, amma nəsə özləri üçün bir düzəldiblər orada. Həmin o separatçıların qurumunda rəhbərliyin Paşinyanın adamlarından, Köçəryanın adamlarına keçməsi, əslində Rusiyanın Qarabağda mövqeyinin möhkəmlənməsi, Ermənistanda da hakimiyyət təhlükəsi yaradır. Bizim sadiq izləyicilərimiz bilirlər ki, mən bəlkə də bir ildir bu Brüssel masası, Vaşinqton təklifləri meydana çıxandan deyirəm ki, bu proses uzansa, bizim üçün iki dənə böyük təhlükə çıxa bilər ortalığa. Əziz izləyicilər, lütfən bu məsələyə, bu hissəyə diqqət edirəm. Baxın, bir ildən artıqdır ki, deyirəm ki, Vaşinqton, Brüssel təklifləri, hansı ki, Azərbaycanın ərazi bütövlüyünü qeyd şərtsiz və Qarabağa da hər hansı bir status verilmədən təsdiq edilməsini nəzərdə tutur. Bu prosesin uzanmağı iki risklə bizi üz-üzə qoya bilər. Biri ondan ibarətdir ki, bu sazişi imzalamağa hazır olan Ermənistanın indiki hakimiyyəti devrilə bilər və Rusiyanın adamları ora gələ bilər. Biz təzədən o lənətlənmiş dairənin içində 3-cü Qarabağ savaşına bizi apararlar. İkinci risk də bundan ibarətdir ki, prosesin uzanmağı nəticəsində dünyadakı erməni diasporası təşkilatlanar, gücünü artırar, qərb ölkələrinə təsirini artırar və Qarabağla bağlı Azərbaycana təzyiq olar ki, Qarabağdakı erməni əhalisi üçün hansısa əlahiddə statuslar verilsin. Mən bunu bir ildə israrla deyirəm, əziz həmvətənlər. Bax, hər ikisinin rüşeymi var artıq. Deməli, prosesin uzanmağının nəticəsində həm artıq Qarabağın əhalisinin cüya böyük bir humanitar faciə yaşaması ilə bağlı qərbdən nə qədər dövlət adamları danışmağa başlayıblar. Deməli, bu artıq alt yapıdır, zəmindir ki, bir müddətdən sonra həmin insanlarla bağlı hansı əlahiddə statuslar tələb olunsun. Bax, bunu da xəbərdar edirəm, elə Azərbaycan hakimiyyətini də xəbərdar edirəm. Bunlar bilməlidirlər ki, hara aparırlar. Deməli, o biri tərəfdən isə artıq, məsələn, bugün Rusiyanın Ermənistanda dəyişiklik eləmək imkanları 5 ay, 10 ay bundan qabaqcından daha çoxdur. Baxmayaraq ki, Rusiya özü böyük bir məğlubiyyətin ərəfəsindədir. Amma bu vəziyyətdə belə Ermənistanda onun mövqeləri güclənir. Və beləliklə, Paşinyanın devrilməsi də yerinə Köçəryan hakimiyyətinin, həm də Xocalı qatillərinin gəlməsi də bizim milli maraqlarımızı təhdid edir. Və eləcə də dünyada, bax, bundan əvvəlki sualda siz soruşurdunuz. Avropa Birliyi bir tərəfdən, nə bilim, Belçika'da Xarici İşlər Nazirliyi gəlib gedir, Kanada zəng eləyir, ABŞ Dövlət Departamenti deyir, bütün dünya artıq Azərbaycana təzyiq edir Qarabağdakı erməni əhalisinin vəziyyəti ilə bağlı. Bu da gələcəkdə erməni diasporasının lobbisinin Qarabağda yaşayan ermənilərə hansısa əlavə haqlar, statuslar tələb etməsi üçün zəmin yaratmış olur. Bax, hər iki məsələdə çox təəssüf ki, xoşa gəlməz proses baş verir. Ona görə də biz Azərbaycan dövləti olaraq bu prosesin uzadılmasının məhz bizi vurduğunun fərqində olmalıyıq.
Kime lazımdı o prosesin, sülh prosesinin uzadılması? Rusiyaya lazımdı. Sonra kime lazımdı? Ermənistandakı xəstə millətçilərə lazımdı. Hansılar ki, hər şey qurban verməyə hazırdılar. Deməli, Rusiyanın burada, regionda forpost olmağa hazırdılar. Belarusdan da artıq dövlət müstəqilliyini itirməyə hazırdılar. Tək ki, Qarabağda separatçı hərəkat ayaqda qalsın. Və nəhayət, daha sonra kimə lazımdı? Köçəryan, Sarkisyan, revanşist dəstəsinə lazımdı. Bizə lazım deyil. Bizə lazımdır ki, bu sülh sazişi başa çatsın və ona görə də indi o sərhəddəki atışmalar da yaxşı bir şey deyil. Böyük savaş ola bilərmi? Yox. Böyük savaş üçün imkan yoxdur. Bugün yoxdur. Əgər Ermənistanda hakimiyyət dəyişməsə, böyük savaş üçün zəmin yoxdur. Nəyə görə yoxdur? Mən bu barədə də danışmışam. Çünki sərhəd toqquşmalarına baxmayın. Azərbaycan Ermənistan tərəfə hərəkət etməyəcək ordu olaraq. Çünki orada Avropa Birliyinin müşahidəçiləri var. Orada tam texniki imkanların hamısını qurublar. Və Azərbaycan tərəfindən belə bir Ermənistana, yəni dövlət sərhədindən keçərək Ermənistanın beynəlxalq hüququndan tanınmış ərazilərinə hansısa bir hərəkət olsa, bu bizə qarşı açığı çox ağır təziblərə gətirib çıxarda bilər. Azərbaycan hakimiyyəti bunu bilir, ona görə də sərhəddə toqquşma ola bilər, amma ciddi şəkildə iri miqyaslı hərbi əməliyyatlar Ermənistanla gözlənmir. Çünki oranı artıq Avropa Birliyi himayəyə alıb. Qarabağın daxilində isə Rusiyanın hər necə olsa orada dırnaqarası sülh məramları var. Onlar haradasa göz yuma bilərlər ki, o vaxt o Fərruxda olduğu kimi hansısa bir balaca bir kənddə, yüksəkliyi uğrunda hansısa bir əməliyyatlar keçirilsin. Bu ola bilər. Amma geniş mənada Qarabağda böyük antiterror tədbirlər keçirməyə də Rusiya imkan verməz. Çünki ondan deməli oradakı o erməni silahlıları ilə birlikdə gələ Qarabağı ilə Rus silahlıları da tərk eləyə. Çünki oradan onlar o separatçılar çıxandan sonra, məğlub olandan sonra Ruslar hansı adından qalırlar ki Qarabağda? Deməli ona görə hələ Rusiya ayaqdadır, Rusiya hələ bölgədən çəkilməyib. Deməli Qarabağda da iri miqyaslı müharibə ola bilməz. Bəs nə olar? Bir ildir bunu xəbərdar edirəm. Nə hər, nə sülh variantı. Baxın, bu məsələdə deməli Azərbaycanda da, Ermənistanda da Rusiyanın 5-ci kolonu həmrəydilər. Deməli sülh sabotaj olunsun. Nə hər, nə sülh variantı uzansın, bir də görsən ki, papağını fırladın 2025-ci il, Rusiya daha bir 5 il müddətinə Qarabağda qalması prosesini uzatsın. Bütün deməli bu sərhəd toqquşmaları, Ermənistanla Azərbaycan arasında sülh prosesinin pozulmağı, nəticə etibarı ilə Rusiyanı hətta sevməyənlərə də bu qənaəti yaradır ki, Rusiya orada qalmalıdır da, çıxsalar onlar qırılırlar bir-birlərinə. Bax, bu günləri Rusiyanın o sülh məramlıları Qarabağdan çıxsalar, deməli, 3-cü Qarabağ savaşı başlayacaq. Böyük bir, deməli, müharibə olacaq. Belə bir təəssürat yaradılır. Bu təəssüratın yaradılmağı bizim maraqlarımıza uyğun deyil. Kimin maraqlarına uyğundur? Rusiyanın maraqlarına uyğundur. Ona görə də bilmək lazımdır ki, onsuz da hələ ki, Rusiya regionu tərk eləməmiş. Bu mümkün deyil. Rusiya regionu tərk eləyəndə də yəqin ki, artıq dünyada, belə deyək, qərbin nüfuzu daha da artmış olacaq. O zaman da mən hesab edirəm ki, daha 3-cü Qarabağ savaşından yayınmaq mümkün olacaq. Xüsusilə də ona görə ki, onsuz da Ermənistanın rəhbərliyi Azərbaycan ərazi bütövlüyünü tanıyır, tanıyacaq. Amma hal-hazırda həmin bu sərhəddəki atışmalar, o cümlədən Qarabağ ətrafındakı atışmalar, bunlar nə hərb, nə sülh variantının davam etməsinə xidmət eləyir və Rusiyanın regionda möhkəmlənməsinə xidmət eləyir və həm də nəyə xidmət eləyir? Regionun, Azərbaycan və Ermənistanın bütövlükdə Avropa Birliyindən məsafəli davranmağına və demokratiyanın qarşısının regionda alınmasına xidmət edir.